May 8-də Turda Azərbaycan 2015 velaturunun 3-cü mərhələsində Qəbələdə start götürən velosipedçilər Qəbələ-Şəki-Qəbələ marşrutu üzrə 177 km məsafə qət ediblər. Azertaş xəbər verir ki, Enpost Chain Action komandasından Joshua Edmondson finişə birinci gəlib. Adria Mobile komandasından velo yürüşçü Marco Kump ikinci olub. Synergy Bakının nümayəndəsi Matvey Mugerli 3-cü yeri tutub. 3 mərhələnin yekunlarına görə Adria Mobile komandasından Primoz Roglic liderdir. Matvey Mugerli 3-cü yerdədir. Synergy Bakının nümayəndəsi Aleksandr Surutkoviç yürüşün dağlıq hissəsində qalib gəlib və 3 mərhələnin yekunlarına görə dağ velo yürüşçüləri siyahısında liderdir. Marco Kump sprinterlər siyahısında liderdir. O yaşıl maykanın sahibidir. Gənc velo yürüşçülər arasında ən yaxşı nəticəni Duka klubundan František Sisir göstərib. Onun maykası yasəmənidir. Sonra Turda Azərbaycana 2015-in 3-cü mərhələsinin yekunlarına dair mətbuat konfransı keçirilib. Velosipedçilər daha 2 mərhələ qət etməlidirlər. Mayın 9-da Qəbələ Mingəçevir mərhələsi və mayın 10-da yekun mərhələ. Yekun mərhələ Bakı küçələrində keçiriləcək. Bərvanə Reymova, Elmin Laçınov, Azertaj.